Saçımı başımı düzəldim. İki günündə idik ana. Əməlli başlı biz Amazon meşələrinə girmişdik elə bir ki. Gəlmişəm Fazil dayının kafesinin yanına. Bir dənə reski burdan tullandıq. Ana biz damçı olmuşuq ana. Uşaq vaxtından damlarda fırlanmışıq. Qaqa. Mehnənin bütün panajeniyasına bu oğlan baxıb ama indi bu oğlanı öz məhləsində düşmən vəziyyətində qoyublar. Danıxmayın ala gəlirəm. Danıxmayın qaqa. Əlimi də belə-belə fırladacağam ala bunların hamısını məhv edəcəm. Balıqçıdır, sonra mariş ustadır, sonra uşaqlarımızın hamısıdır. Bir talpa adam özüm elim. Arxa tərəfdə gözləyir. Bir dənə mən Fransa bilən Fazil dayı ilə danışım görüm vəziyyət nədir, nə deyil. Ona Fazil dayıya bax, ona bu nə maşındır lan? Özünə tezə maşın alıb deyəsən. Göşəyisən Fazil dayı. Bu tərəfdə bir şey yoxdur. Şşt, bu tərəfdə heç nə yoxdur. Sakitçilik idi. Mən gedirəm Zapravkaya tərəf. Tamam. Aha, bir nəfər çöldə var. Bu kimdir belə? Ola vay vay, yandıq ala batdıq gördü deyəsən məni. Ola bu nədir miqat? Təzə necə başlayır donur ha şey. Ona miqat eləyir ki ala gəl bura. Ola gir səni, gir səni, gir səni. Gir səni tez ol, tez ol, tez ol. Ola Fazil dayı. Mən ala Fazil dayı. E bala, Allah tuş əmi. Ay, hardan gəldin, çıxdın sən? Aa, bu kimdir? E, gəldilər, gəldilər. Girsən bala, keç arxaya. Sən keç qabağa, tez ol, tez ol. Bu kimə də qaçdı bizdən? Üzə tanış gəlmədi mənə. Şşt, burada problem var, yaxınlaş bura. Ala gizlən bu tərəfdə görüm, ala bu nədir? Ala baqa düşdü yenə bir. Ala gir bura görüm, ala bu tərəfə, bu tərəfə fırlan, bu tərəfə fırlan. Deyən bu qırıqdan, heç kim görməyəcək məni. Ala bu nədir? Ala öz məhləmdə deyəsən, ala qaçaq mal kimi qaçsın ama o mənə bir yana, ala. Nə olub qaqa, nə problem? Gözdə gəlirəm. Bunlar deyəsən nəsə şuluqluq eləyirlər uşaqlara. Bura varlı məhlədir, ama nəsə problem ola bilməz axı burada. Neyse gəlirəm gözləyin. Sayxanada problem var. Buranı yığışdırmaq lazımdır da, buranı yığışdırmaq lazımdır. Görsən nə problemdir belə? Nə olub qaqa, nə görmüsən? Deyis. Burada nəsə fırlanan bir nəfər var idi. Miqat elədim ki saxla da, deyən görüm kimsən. Üzdən tanış gəlmədi. Girdi tez içəri. Görək kimdir bu? Nəyə görə bizdən qaçır? Çıxın görüm çölə. Ola sönür gəldilən ona kişidə, kişidə gəldi. Gözü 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 bir dənə burdan tema öyrənmək lazımdır. Ən o at kondisionerin üstünə bir dənə burdan hoppa tullan. Qaç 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 görək nə ağaracaqlar, nə danışacaqlar. Yavaş yavaş elini görməsinlər. Ah deyənin burada eşitdim söhbət nədir? Yuxarıda elə bir nəsə tərpəndi ya. Yoxsa yox, sənin üstü də pis vurur ha. Kimi oturmuşdu kondisioneri yerdə. Davay çıxın çölə görüm kim. Kimlərdə o şuluqluq eləyən? Salam aleyküm balıq, hoş gəlmişsiniz. Nə oldu, nə problem var? Salam aleyküm, salam aleyküm. Bu uşağa oxşamır o. Burada bir nəfər durmuşdu, miqat elədim. Dedim dayan, dayanmadı. Girdi içəri, kim idi o? Kimi gizlətdiniz içəridəki dəqiqənin içində? Balan, nə məsələdir beləsən? Nə kim girib içəri, kim nə qarır? Heç kim yoxdur kişi içəridə. İçəri görmürsən bomboşdur. Adam olsaydı gəlib burada oturub çay içərdi də. Səhər tezənə də çay dəmləmişəm, bir nəfər belə içməyib. Boş-boşuna, yəni sifrəsiz zasız gəlmişik. Sizin üzbatınızdan bir nəfər belə gəlmir dəcə çayxanaya. Bu nə deməkdir? Cəmaatı qoymuşuz içəriyə, çölə çıxmağa. Belə şey olar ha? Və biz nə ilə dolanacağıq? Nə qazanacağıq biz? Qaldıq belə müştərisiz zasız. Sizin üzbatınızdan biz pis günə qalacağıq. Dayı bir dəqiqə sakit dur, demədim bütün problemlərini mənə danış. Dedim ki, içəri bir nəfər girdi. Kim idi o? Hara gizlətdin onu sən? İçəri girən mən idim, içəri girən mən idim. Gördüm nəsə işıq yanır, dedim yəqin çay istəyirsiniz də girdim içəri suya dedim ki bir dənə çay düzətsin. Baş açmadım mən. Yo, bu uşağa oxşamırdı prosta nə bilim ya. Ola bilər bu uşaq da olsun uzaqdan görə bilmədim əslində üzünü. Durmuşdu dəmirin qırağında. Biraz saçsız adı da çox idi. Nəysə başın bırax onsuz da kimdisə tapılacaq. Nəysə çay gətir oradan biz çay içsən biz eləyək. Bayaqdandan ağlayırsınız. Gətirin bir dənə çay çək. Ona çayla boğulansın siz ana. Çayla boğulansın siz ana. Bunlar kimdir ola? Bunlar kimlərdir ola gəldilər girdilər mənim məhəlləmdə. Çayxanada Fazil usta ya Fazil usta neydi ya lan Fazil kafeye Fazil kafe de yok ala bunun adı neydi ala Fazil dayı ya ala durup problem yaradılar ala bunlar kimlerdi ala benim mehlemde kakaş ala siz kimsiniz ana Fazil ustaya Fazil dayı ya beni söz deyirsin ki ala Rasim dayı Rasim dayı Fazil usta neydi ala Fazil usta başkası idi saçtım yuxarıda elə bir səsküy var ha bu ne səsküydü bala pişiydi pişiy bayaqdan çıxıb ora damın üstündə gəzir düşürdə bilmirəm aşağı ağzına dırmaşıb yuxarı. Gözə görəm bir dənə daş atım çəkilsin. Cəhənnəm ol çəri də, küçüyün bir küçüy. Gözdə dayanma, gözdə gələcəm, yalan gələcəm özüm ölüm ala. Sənin ürək istəyərdi ala, burdan tutlanım hələsə bir dənə saxsan. Olsa vəziyyət o deyil ala, məni tutanlar. Qaç arxaya, qaç arxaya qaqa. Dəli döyürsən ala, tutacaqlar bir dəqiqə səni. Ala, ala, deyən, deyən gözü görüm ala, qabaqda da sipeyd oldu ha ki. Başlayın aşağı, başlayın aşağı. Şşt, reis. Ərazidə heç kim yoxdur, problem falan yoxdur ərazidə. Necə tapşırıq vermişsinizsə elə. Yəni bütün lotuş həmin adamlara hamısı təmizliklə məşğuldular.
Mən də bütün ərazini gəzdim ki, birdən fırladıb eləyən olar, heç kim də fırladıb eləmir. Hamı da məcbur işləyir. Gəldim, çatdım mən də. Reis burada oturub çayırsınız ki. Nə yaxşı. Saxlayım mən də maşınımı. Salam reis. Ərazidə problem falan yoxdur. Heç bir adam problem falan çıxadmır. Onlar bir dənə də mən çay içim. Niyə olmur bala? Otur, otur görüm, otur. Bala, qaç bir dənə çay gətir, tez ol. Qaç bir dənə çay gətir. Oldu dayı, oldu. Buyurun, çaylarınız hazırdır. Buyurun. Çox sağ ol dayı, çox sağ ol. Su, hamı çayını içdisə, davay oturun maşınlara, əraziyə. Problem falan olmasın. Birbaşa kələ tapşırıq verib. Hər hansısa bir problem olarsa, qabağında bizi tapacaq. Qardaş, bu yuxarıda nəsə var, mənim prosesi açmadı bu. Kimdir beləncisinə o, bilmədim. Nəsə, sür getdik. Sağ ol dayı, çox sağ ol. Çölün qəşəyini düzəldiblər, içərsin piskinə qoyublar maşının. Bu nədir, bunu içərsin düzəltməkdir. Nə gündə də bu? Çöl amma səviyyədir ya qaqam. Hələ mən əl gəzdirməmişəm buna. Disk təkər zad qoymamışam. Diskinə bax 75 kilometr içəridədir. Çöl amma çox sportivnidir ya sizə deyim dostlar. Görəm qabaq çəkir, arxa çəkir belə. Opş çəkir deyəsən, dallı qabaqlı. Sağ ol dayı, çox sağ ol, qəşəng indi çay. Bala orada 1 manat qoydum, qoyarsan cibə. Allah çıxın cəhənnəm olun gedin, valla mən də çıxın bura görüm nə qaramdır. Allah bayaqdandan bir dənə maşın axtarıb tapa bilmədim məhlənin içində getməyə. Allah dayı, Allah bunlara sən nə cürətlə çay versən ki, Allah bunlar çaya layiq adam deyirlər ha ki, Allah bunlar çaya layiq adam deyirlər, onu sən bunları otuzdurmusan bura. Allah bunlar kimdilər, Allah gəlib bizim məhlədən qaqalan sözlərini keçirdilər, Allah ki, bu nə deməkdir, Allah bizim uşaqlar hanı, hanı bizim uşaqlar. Eşitdim özü maşın cad almışsan, Allah bu nədir, Allah peridokuna cadına babının, Allah kim icazı verir, bana sən belə peridok maşın sürsən, Allah bizim məhlədə. Bu canavarın açarını verməyənə işim var. Bolo, sən nə vaxt böyüdün ki məndən? Peridok söhbət eləyirsən, maşını açar söhbət eləyirsən. Sən nə vaxt böyümsən, əkşi? Allah dayı, Allah çox uzadım, Allah gətirib qoyurum açarı. İşim gücüm var, Allah bulan istəmirsən bulara məhv eləyən, Allah bütün çastamız məhləyən qırağında gözlüyünən hamısı. Nə qədər adam varsa hamısı oradadır. Qırğın düşəcək özüm ön məhlədə, qırğın. Bildiyin əməli başlı qırğın düşəcək. Yaxşı, nağaraq. Bala, get gətir açarı ver buna. Yaxşı usta, buyur otuşam, buyur açar. Sağ ol dayan, məni görməmişsən burada. Ala, nə tutmaq istəyirdilən, ala, alınmadı. Ala, başlanıb üçün deyir, ala, otuşamını tutmaq. Aç görüm, ala, qapını. Bu nədir, ala, çelikan bir şey oxşayır, ala. 99-un 4 gözünü almışsan, ala, bundan sonra bir dənə kruzdan zatdan alardın, ala. Bu nədir, ala, köhnə maşını almışsan. Sazdır ya, qaqam, aramalinidir. Görüm çəkməyi var ha. Ola gedmir, özüm elim gedmir. Nə motorda ala bu? V4-dür 100%. Peridokuna zadına bax ala bunun. Peridokuna zadına bax. Ola bunlar gedmirlər. Ola bunlar gedmirlər. Buradadılar gözü görüm. Deyəsən dayandılar. Deyəsən dayandılar. Gir zafrafqaya qaqam. Gir zafrafqaya. Ola bizim uşaqlardan görəsən kim var ala? Bizim uşaqlardan heç kim yoxdur deyəsən. Ola bunlar hardadılar? Bizim mən məhliyə getməliyəm. Məhliyə. Qaqam sür getdi məhliyə. Sür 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 sür. Hoppa, arxası qaçdıya maşının. Bas ala, bas, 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 qaqaş. Məhlədə bir dənə köp oğlu yoxdur, yalan. Bir nəfər belə yoxdur, nə kişi məhləmizdə. Uşaqlar hana bəs ala, heç olmasa bir nəfər qalardı ala, iki nəfər qalardı ala. Heç kim yoxdur, qaqaşım, heç kim. Baxım görüm ala, uşaqlardan, qonşulardan zaten kimsə var. Ala, heç kim yoxdur, heç önü məhlədə ala. Bir nəfər çıxsın da, heç olmasa çönə. Bir nəfər çıxsın, deyim ki, belə belə də biz gəlmişik, çevriliş olacaq. Köməyini yenəmək lazımdır. Yəni gözü görüm, evimə girim, ən yaxşısı qaqa. Evimdə bir dənə məktub yazacağam, qoyacağam bura. Hoppa, saxlan burdan. Heç kim bilməyəcək onsuz da bu maşını. Kapotunu da açaq bunun. Şu aşağı, kapotunu aç. Elə bilsin ki maşın xarab olub, qansın burdan. Bagajını da aç. Açıl da lan. Neysə, bagaj açılmır. Qapısı açılsın heç olmasa. Hə, Lotus Həmi. Mən səni gözləyirdim, sən gəldin. Neçə gündür mən fikir vermişəm ki, bir nəfər belə bu Lotus Həminin evinin yanında saxlamağa cürət eləmir. Heç kim də bu Lotus Həminin evinə yaxın durmur. İndi kimsə Mercedes 4 gözlə gəldi durdu Lotus Həminin evinin yanında. Görəsən bu kimdir? Təbii ki Lotus Həmi kim olacaq? İndi deməli məhliyə girib bu. Aç qapını, otur içərdə. Bax da görəm maşını. Lotus Həmi gəlib, hə? Ana bu kimdir ana? Ana sönüb kimsə gəldi ana. Görürsən bu nə maşındır ana belə üçün. Sönüb tanımıram ama qəribə-qəribə maşınlar gəlib. Özüm elim bizim məhliyə ana. Bizim məhlində belə maşınlar var indi qaqaş. Ona soxladı mənim yanımda ana. Soxladı mənim yanımda. Verdi maşının düz qabağına. Hoppa. Dəymişdi ana, dəymişdi. Aha. Dediyim kimi var imiş. Lotus Həmi. Kəllə paça. Sənə demədim buralarda görünmə. Sənə demədim ki, səni bir də burada görsəm səni sağ buraxmayacağam. Sən nətər qanmaz adamsan, hə? Sən məndən qorxmursan, hə? Ala ala qaç, qaç qaqa. Ala bu dəfə tutsa məni, mən edəcək özüm ölüm. Qaç, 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 qaç. Hop, bir arxaya ver, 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 ver. Dayın maşını da getdi, ala dayın maşını da getdi. Sonra ona bir dənə alarıq. Tez ol, ala cır anadan, cır qaqam, cır. Məndən qaçmağa çalışırsan sən. Məndən hara qaçasısan? Hara qədər? Harda olsa səni tutacam. Harda olsa. Hara qaçırsan? Bax, hara qaçasısan? Ola bu kim idi, hə? Reis, gəldim, reis, gəldim. Sən mənə kömək eləməliydin, mənə vurmalı deyildin, hə? Tut onu, cəld ol.
ki görmez, siz sürə bilmirsiniz onsuz da. Tutun bunu, tutun bunu, koymayın geçsin. Bala, sənə dedim tutul atsan da. Maşınıma heç ne eləmək, lot düşəmik. Bala, vay vay, maşınım getdi özüm ölüm, bala, maşınım getdi. Sür bunun dalıca, sür, cəld ol. K5, tut onu. K5 de elə bir it adıdır, yala. Sən kimsən axı, sən kimsən axı, mən sənə icazə vermədiyim müddətcə bura girirsən. Bu tərəfə gir. Yəqin kəstirmədən getdi. Sür dalıca, sür. Bu da çox komfortlu maşınıymış, sizə deyim dostlar. Canavardır, canavar. Hoppa, qəşəysən. Özüm tutacam səni. Tüm şöbələrin diqqətinə, bütün axranların nəzərinə. Lotuş həmin məhlədədir. Cəld onu tutun, tez olun. Ana bir tanpa bir yığın gəlib, ana üstümə, ana sür qaqam, sür, canavar. Ona özüm elim, hoppa, qəşəyin öz adamına yüngülvari toxundurdu anayı. Siz sürə bilmirsiniz, ana qaqa, siz sürə bilmirsiniz. Ona it kimi gəlir, arxamca ona it kimi gəlir. Oy dedam, vay, vuracaq, vuracaq, qaqa, vuracaq. Ana, ana, yavaş, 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 düzəl maşını, düzəl. Qaqa, çıxacaq bir dəqiqə üstümə, ana, dayının maşını deyib, o piskinə qoyma, ana, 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 vurdu seni, vurdu. Gözlə, lotuş həmi, gözlə. Gör indi sən nə cin o qayacan. Keç bunun qabağına. Keç, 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 vur bunu. Ana çəkin gönüm aman, ana. Çəkin, çəkin, ana. Yol ver, ana, yol ver. Şemzün. Gör, görüm, bura. Hara qaçırsan sən məndən? Sən məndən qaça bilməyəcəksən. Sürüyəcəm səni mən. Harada tutsam sürüyəcəm. Cəld ol, cəld ol, cəld ol. Ana bu maşın çox şeydir, ana. Geçin. Ana sürə bilmir, sən öz sürə bilmir. Damay, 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 qaç, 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 qaç. Cıranan, cıranan, mən dedim ona bir nəfər görənəm. Ona bu nağarın, ona bu əməlli başdı. Girdi oradan, buradan çıxdı, kişi. Oradan girdi, buradan çıxdı. Qaqam, sür, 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 sür. Ana çıxdı qabağıma, döndər sağa. Geçin sən. Lotuş əmi. Gözlə, gözlə gəlirəm dalınca. Keç bunun qabağına. Qabağ, ala sən mənim qabağıma keçə bilərsən, anca. Sür qaqam, sür ala. Ola ola, başqa getdi, sən öyle başqa getdi. Döndər arxaya, döndər, döndər. Qaç ala, cır ala, təzən cır qaqa. Ola, dürəni bir özümürüm ala, gəlir ya at kim ala. Bu nədir ala, V8-dir bu nədir ala, V8-dir nədir bu? Şişir CDI görünəcünə qoydu ala. Ola, məndəki bir an zəif mat ordu qaqa. Ola, V8-dir nədir ala, it kimi gedir bu. Döndər qaqan, döndər tez ol, tez ol. Nasim dayı görsən ala özüm önüm, itin sözünü deyəcək ala mənim. Maşının görünə günə qoydum ala, təp tədə çelka maşın idi özüm önüm. Peki bez kraska idi 100% bu. Bu tutun lotu şəmini, tutun. Harada qaldı bu uşaqlar? Kəstirin bunun yolunu. Oy, oy, yavaş, yavaş, yavaş. Cəld ol, cəld ol, cəld ol, ebi yox. Axırıncı canıva qədər sürəcəm səni, motorun dağılana qədər. Bas polun qazı, dirən. Motoru yüngül var, biraz qızdı elə bir. O getdi girdi sən öyle getdi girdi. Damay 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 qaqam. Geçen bir tane uçuruş rejimle aktiv ol. Uçuruş rejimi. Qənətləri çıxdı qənətləri çıxdı. Hoppa canavar. Canavar ala canavar. Ala özüm önüm ala. Ala yazdıq maşın ne günə qaldı ala. 400 qəşəyin 400 idi ala. Buna bak sən canın. Gör nə vəziyyətdə ala. Səni dayı görsən cıracaq ağzımızı özüm önüm ala. Görək məhlədə bir tane başqa maşın tapa bildik. Ama elə bir məhlədə maşınların hamısını yığışdırıblar. Heç sən öyle. Əməlli başlı qətə qətə oynayırıq ala biz. Saxla görüm burada bir dənə vektora var burada gözünü saxla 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 damay hoppa geçen. Kim maşında la bu? Ana hansısa məhli uşağın maşında otur getdi ana otur. Açar da üstündə dözüm ölüm. Getdi sür qaqam hoppa 44 keyf 144. Yəsən ala bu masallıdan gəlib 100%. Yəqin ki yaxın qardaşın maşınlardan bizdir. Damay cıranan bunlar 100% məni axtarırlar. Bunlar 100% məni axtarırlar qaqaş. SF adı yoxdur ala bunda Allahın ümidi nə deyin? Şun. Sotu polunu çəksin də yəni polunu çəksin hoppa. Geçen avtomş. Sür getdi, sür getdi, sür getdi, döndərdün. Qazı bastın qaqaşım. Bir dənə snoy, bir dənə mamama. Hoppa, buradan bir dənə snoy. Geçen bir dənə giriş. Şun, canavar kimi. Qaqam biz bir dənə bu maşınları, bir dənə bu adamları yer bir yer eləyə bilsək, hər şeyi düzəldəcəm. Ama bu qabaq çəkişdir bu. Bu mənə bir dün vektorların arxa çəkiş olan ala. Bu nətər qabaq çəkiş olan, mənim başım çıxmadı. Yəqin ki bu qabaq çəkişdir. Gir buradan qaqa. Tünellərlə gir. Yəni bu gizin yerlərdir ya bulan hamısı. Heç kim tanımır buraları. Yavaş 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 qaqa. Ana ana deyən deyən deyən. Ver arxaya ver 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 ver. Bir dəqiqə gerdim suyun içinə. Qəşəyini çıxartdım. Hoppa. Ana buralar nə vaxt çoldu belə? Əvvəllər su gəlmirdi axı. Yəqin əkim biçim dövrü deyən suyu veriblər bu tərəfə. Neysə ana sürün sür cın ananı. Hop qəşəyini sən vektora.
canavar bir tane tullanır. Bir dakika suyun içine gireceksin ama bir dakika suyun içine gireceksin. Sen 10 dolu açtık. Santon vurdu ya, santon. Cezbazar bir tane şimdi hendiliye mehne canavarları kayıtmalıydı. Ama uşaqlar bilmiyorum, görmedim uşaqların haradadır. Yəqin arka tarafta təmizliyə batdıq işleri görürler. Döndürdün polunu, qazı bastın. Hoppa. Girişe var bir tane. Girişe var, düzgün yenə də seynəmədim əslində. Yəni düzgün eləsəydim 1-2 çıxardardım vəziyyətdən. İndi burdan mən hara girməliyəm? Burdan reski döndərdin, qazı bastın, ona doğru girmədi, açdın. Ama yenə giriş olmazaq çünki, yenə giriş olmaz, yavaş-yavaş girmək lazımdır qaqam. Gir çəni, tez ol. Cəld ol. Hoppa, pançığama. Bundan tunlan. 13 canavar. Qəşəksən. Getdin qaqam. Tormuz, qans. Bas. Hop, yerində. İndi mən bura elə girməliyəm ki, qaqaşım, burdakılar məni görməsinlər. Ona görə nə etmək lazımdır? Girdik bu şaranlığın içinə. Hop, bunlar güyənəsə öz aləmlərində qoruma qoruyurlar da ama. Girdik bu tərəfdən. Mehlenin arka tarafıyla. Buraları hiç kim bilmir ama bir tane ben bilirim kardeşim. Otuş emin bilir bir tane buranı. Please tell me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good. Fill my head full of every single doubt, yeah. Please say any negative thoughts. I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong. I won't stop to the top, so you better back off or get lost. I'ma stay loud, stay proud. Never running out, never heading south. I'll be spreading out, call it word of mouth. Can't put me down, I'll be getting loud. You can have your doubts, not what I'm about. Have your f***ing loud, it be raining now. I keep making sound, go another round. I'm legend bound, can't stop.